Hər gün azı 600 min insanın istifadə etdiyi Bakı metrosunun daha 2 yeni stansiyası bu ilin sonunda təhvil verilə bilər. Elmlər Akademiyası stansiyasında artıq 10-cu tamamla işləri aparılır. Hökumət stansiyaların işə düşməsi və vaqonların sayının artması nəticəsində paytaxtdakı nəqliyyat sıxlığının bir qədər azalacağını düşünür. Metronun Bənövşəyi xəttinə daxil olan avtovağzal və Memar Əcəmi 2 stansiyalarında tamamlama işləri davam edir. Artıq stansiyalarda tikinti işləri demək olar ki, yekunlaşıb. Stansiyaların ərazisində abadlıq işləri aparılır. Daxildə isə avadanlıqların quraşdırılması həyata keçirilir. Stansiyalarda ekskalatorlar hazır vəziyyətə gətirilib. Müasir işıqlandırma sistemi ilə də təmin olunub. Bu stansiyalarda hərəkət üçün gətiriləcək yeni vaqonlar digərlərindən rahatlığı, genişliyi və hava təmizləyici sisteminin olması ilə fərqlənir. Başnazirin müavini Abid Şərifovun sözlərinə görə işlər qaydasında getsə, stansiyalar ilin axırına kimi təhvil verilə bilər. O yeni xəttdir, orada sözsüz ki, problemlər çox olub, amma orada yəni, evlərin köçürülməsinin zaten heç bir aidiyyəti yoxdur. Əgər bu yaxın günlərdə söz verilib, avadanlıq gəlmiş olsa, ilin axırına qədər olmasa, yəqin ki, birinci rübdə inşallah biz iki stansiyanın açılışını edəsiyik. Stansiyaların platforması 7 vaqonlu qatarlar üçün nəzərdə tutulub, amma ilk mərhələdə burada 5 vaqon hərəkət edəcək. Yeni stansiyalarda fiziki qüsurlu insanların istifadəsi üçün də şərait yaradılıb. Onlar üçün xüsusi liftlər quraşdırılacaq.